Yeni mövsümde hələ də nəyi necə eləyim, necə çatdırım deyən analardansızsa bizi izləyin. Nə yaxşı ki siz gəldiniz. Çünki ən gəzməli məkanların ünvanı. Eşitdik ki, Bakıda möhtəşəm bir park açılır. Sağlamlıq məsləhətləri. Tavşan dudaq mutlaka 3 aylıkkən əməliyyat etmək gərəkiyor. Ax, ən dadlı yeməklərin resepti məhz bizdədir. İnanın, bu qorxu qarşısında iştahsız qalmaq mümkün deyil. Və yenə də ən istedadlı uşaqların axtarışına çıxıb... Vav, necə gecəy oldu. Uğurlu ailələrin sirlərini paylaşacaq. 40 yaşda bir kişilər təzədən aşıq olurlar, mən təzədən sənə aşıq olurum. Aynə gözlərlər. Odur ki, bu mövsümdə... Gözünüz bizdə olsun. Bu ana kimi, bazar günü, saat 12-də, Xəzərdə.